İlk dəfə günaha batanda bir əlcə uşaq idi. Onda hələ başlanışda sözlü buyuran müqəddəs kitabın arasını da açmamışdı. Ardınca ürəyinə sızdı ki, səs sözdən əfsəldi. Öz yalanını tarın dilindən eşitmək istədi. Barmağını ustuqca sarı simə toxundurdu. O gündən Bəhram Nəsibovu yerdə gördüm deyən olmadı. Tarunu qanadlarına alıb göylərə uçurdu. Bəhram Nəsibov 1942-ci il iyunun 22-sində Füzuli rayonunun Aşağı Rəfədinin kəndində anadan olub. 1962-67-ci illərdə Azərbaycan Dövlət İncəsənət İnstitutunun musiqili komediya şöbəsində Sultan Hacıbəyevin kursunda təhsil alıb. İlk dəfə mahnı yazmağa da həmin illərdə başlayıb. O vaxtlar yazdığı ilk mahnısı Qarabağ dillər əzbəridir. Bundan sonra bir-birinin ardınca Sən də həmdən, mən də həmdən. Var gülüşündə Şahnaz təsnifi kimi məşhurlaşan Deyin hardadır, səni qəmli görəndə Gecələr, bəxtəvər gəlin, Ay gecikən məhəbbətim, qurban olum, Xatirəsən, gəl inad etmə və digər mahnılarını yazıb. Ümumilikdə 300-ə yaxın mahnısı var. Uzun illər bu mahnılar xalq mahnısı və müxtəlif təsnif adı altında təqdim olunub. Sonradan mahnılar Azərbaycan Respublikası Müəllif Hüquqları Agentliyində müəllifin adına qeydiyyatdan keçib. Əksər mahnılarının sözlərini də özü yazıb. Bəhram Nəsibov həm də tarda və gitara da gözəl ifa edirdi. Bundan əlavə Bəhram Nəsibov çoxlu sayda şiirlər, bəhr təvillər, uşaq mahnılarının müəllifidir. 1993-cü ildə Füzuli rayonunun işğalından bir neçə gün sonra beyninə qan sızıb. 5 il xəstə yatan şair, bəstəkar Bəhram Nəsibov 1998-ci ildə vəfat edib. Mən Şəhbal Xeyqani, tədbirdə iştirak elədiyimə görə çox xoşbəxtəm. Mən çox sevinirəm ki, böyük bir sənətkarımız Bəhram Nəsibovun yubileyində iştirak edirəm. Əvvəla xoş gördük, axşamınız xeyir olsun. Bəhram Nəsibov, siz mənə də yaxşı bilirsiniz, dünya şöhrətli bir bəstəkardır. Onun 300-350-dən artıq mahnıları var. Hələ oxunmamış mahnıları daha çoxdur. Bu verilişi təşkil edənlərə, onun 75 illiyini keçirənlərə öz dərin təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk, çox razıyıq. Əslində, Bəhram Nəsibovu təkcə Azərbaycan yox. Türkiyədə bütün müğənnilər oxuyur, İranda oxuyurlar, Ərəb ölkələrində oxuyurlar, Azərbaycanın hər bir yerində oxunur. Sadəcə onun konservatoriya təhsili olmadığına görə mahnıları, ara mahnıları kimi, qalmansı kimi gedib. Amma əslində onun müəllifi var, müəllif hüquqlar agentliyindən keçən mahnıları var. Bütün dünya bilir ki, bu çox gözəl bir tədbirdir də. Sağ olsun bunu keçirənlər, yada salıblar, onun 75 illiyini keçirirlər. Minnətdarlığımı bildirirəm. Yəni, hər il noyabr ayında mən bilirəm ki, bizim gözəl bəstəkar, ifaçı, şair, el oğlu Bəhram Nəsibovun xatirə gecəsinə, yaradıcılığın işığına yığışırıq. Mən hər dəfə də bilirəm ki, təşkilatçılıq yüksək səviyyədə təşkil olunur. Bizim yetkinlik yaşlarımız, gənclik illərimiz onun bəstələri ilə məhz keçib. Qulaqlarımız daim ilk eşitdiyi xalq mahnıları adı ilə eşitdiyimiz Samsonun bəstələri olub.
bütün xanəndələrimizin, müğənnilərimizin ifasında. Bizim üçün xoş bir haldır ki, doğma el obada onun yaradıcılıq gecəsi, anadan olmasının 75 illiyi keçirilir. Çox böyük, xoş hisslərlə gəlmişik, xoş ovqatla. İnşallah biz gözlədiyimiz formada da yaxşı formada başa çıxar. Son zamanlar çox gözəl inkişaf eləyibdir, bu göz qabağındadır. Burada rayon rəhbərinin də böyük əməyi var. Amma bugün də bura toplaşmamızın böyük bir səbəbi var ki, Bəhran Nəsibovun 75 illiyi ilə əlaqədardır. Mən onu canlı olaraq görmüşəm. Fəxr eləyirəm ki, o bizim rayonumuzdur. 1975-ci il noyabr ayının 5-də Şamama Həsənovanın oğlunun toyu idi. Allah onlara rəhmət eləsin hər ikisinə. Mən onda onu canlı olaraq görmüşəm. Onda onun bir mahnısı yaranıb. Elə orada yaradıb. Bacılar mahnısı. Onu Şamama Həsənovanın qızlarına həsr eləyibdi o mahnını. Onun balaca qız da bizimlə oxuduğuna görə bizi dəvət eləmişdi, getmişdik. O onda gitara çalırdı orada, cavan idi. Həm də onun oradakı qohumları var idi onlarla. Biz ondan fəxr eləyirik, o rayonumuzun fəxridir. Bugün çox gözəl bir gündür, çox yəni ki, yerində təyin edilmiş bir tədbirdir. Biz çox şadıq, çox məmnunuq ki, bizim Füzuli rayonunun ən istedadlı, ən bacarıqlı, ən layiqli bir insanı Nəsib müəllimin bugün yaradıcılıq gecəsidir və 75 illiyi qeyd olunur. Bu, üçüncü dəfədir qeyd olunur. İki dəfə keçirilibdir, Bakı şəhərində, Muğam mərkəzində də qeyd olunubdur. Amma vətəndə keçirilməyinin böyük önəmi var, çünki burada doğulubdur və biz də bir Qarabağlı olaraq burada iştirak edirik və mənlə bərabər bura çox cəmiyyət sədrləri gəlibdir və onlar da burada iştirak edirlər. Biz çox şadıq, çox dəyərli bizim Nəsib müəllimə biz bu günlərim Allahdan rəhmət diləyirik və çox şadıq ki, bugün biz burada iştirak edirik. Nazim Tapdıqoğlu Vəlişov, Azərbaycan toponimlərinin tədqiqatçısı, Bakı Dövlət Universitetinin müəllimi. Bugün Füzuli rayonunda, Horadiz şəhərində bir musiqi bayramıdır. Tanınmış gözəl bəstəkarımız, şair, ifaçı Bəhram Nəsibovun 75 illik xatirəsinə həsr olunmuş bu gecə doğrudan da hamımız üçün əzizdir və burada iştirak etməkdən şərəf duyuruq. Bəhram Nəsibov Azərbaycan musiqisinə yüzlərlə mahnılar bəxş etmiş bir bəstəkardır. Onun 300-dən çox mahnısı vardır. O, Azərbaycanın dilbər güşələrindən biri olan Füzuli rayonunun Aşağı Rəfədinli kəndində anadan olmuşdur. 1942-ci ildə iyunun 22-sində anadan olan Bəhram Nəsibov elə uşaqlıqda çətinliklə böyümüş və gənc yaşlarından musiqiyə, şeirə onda böyük həvəs olmuşdur. Və sonrakı illərdə o orta məktəbi bitirdikdən sonra İncəsənət İnstitutunda təhsil almışdır və o ilk dəfə olaraq 70-ci ildən başlayaraq artıq Qarabağ mahnısı ilə populyarlıq qazanmışdır. Bu mahnı bütün Azərbaycanın hər bir bölgəsində sevilə-sevilə oxunan və ən çox istənilən nəğmədir, mahnıdır və ona elə müğənni yoxdur ki, o mahnını oxumamış olsun. Doğrudan da hər bir Azərbaycan türkünün əsl o nəcür deyim, o hünər yeri kimi o mahnı indi də ki, bilirsiniz ki, Qarabağ, yəni onun əraziləri işğaldadır bir hissəsi. Ona görə də o nostalji hisslər yaradır bu mahnı adamda və ona görə də Qarabağ mahnısı hər yerdə sevilir. Qarabağ mahnısından sonra o Sən də həmdən, mən də həmdən, var gülüşündə, gecələr, xatırla məni, elə bəndən və onlarla digər Azərbaycanın hər bir yerində populyarlıq qazanmış mahnıları ilə o Azərbaycan musiqisinə töhfələr verdi. Bəhram Nəsibov həm də vətənpərvər bir şair idi, vətənpərvər bir bəstəkar idi. O, Azərbaycanın müxtəlif rayonlarına, bölgələrinə aid çoxlu mahnılar bəstələmişdir. Və 1988-ci ilin fevralından başlanan Qarabağ müharibəsi zamanı o da dərin hisslər keçirirdi və çox
təşvişə düşürdü. Özü Bakıda Yasamal rayonunda yaşayırdı, amma rayonla əlaqəsi hər zaman möhkəm idi. Elə günlər oldu ki, artıq Xocalı faciəsi baş verəndən sonra onun əli demək olar ki, gitarasından, sevimli tarından gitarasından demək olar ki, aralı düşdü. Və bir il sonra isə 1983-cü ilin avqustunda onun doğma Füzuli rayonu işğal olandan sonra o isə demək olar ki, musiqidən uzaqlaşmış oldu və az sonra, elə işğaldan azacıq sonra, bir neçə həftə sonra o xəstəliyə düşər oldu. Və bu uzun sürən xəstəlik 1998-ci ildə yanvarın 15-də onu dünyamızdan araladı. Yəni, o bizdən ayrı düşdü. Əlbəttə ki, 1998-ci ildə ona aid bir tədbir keçirildi, onun xatirəsini əbədiləşdirmək üçün. 2008-ci ildə keçirildi və ötən il 2016-cı ildə Bakıda Muğam mərkəzində çox möhtəşəm bir onun tədbiri keçirildi və bu tədbirin də təşkilatçısı çox hörmətli ziyalımız Bəylər müəllim oldu Sərxanov və biz də orada təşkilatı işlərdə bizim də azacıq da olsa rolumuz oldu və hesab edirəm ki, Bəhrəm sənətini Azərbaycan tamaşasına, azərbaycanlılara çatdırmaqda həmin o Muğam gecəsindəki o xatirənin də heç olmasa azacıq da olsa bir rol oldu. Bugün isə onun doğma vətəni Qarabağda, Füzulidə, yəni Horadiz şəhərində onun xatirə gecəsi keçirilir 75 illiyinə aid. Gördüyünüz kimi zalda boş yer yoxdur və bütün Bəhrəm sevərlər yaxından, uzaqdan, hətta respublikamızdan kənarda, ölkənin kənarda yaşayan bəhrəmsevər insanlar da bura təşrif gətiriblər. Hesab eləyirəm ki, biz indi burada 2 saatlıq, mən indi senar müəllifiyəm, həm də 2 saatlıq nəzərdə tutmuşuq bu konserti. Hesab eləyirəm ki, çox gözəl də konsert alınacaqdır və hamınıza da uğurlar arzulayıram. Ona görə ki, doğrudan da Bəhrəmin musiqiləri ürəkləri fəth edir. O mənim də elə şeirlərimə musiqilər bəstəlibdir. İnşallah o musiqilər də nə vaxtsa xatirə gecələrində və digər bizim tədbirlərimizdə, konsertlərimizdə keçiriləcəkdir. Mən bu tədbir haqqında dəvətnamə alanda çox sevindim. Çünki bu rəhmətli Bəhrəm Nəsibov təkcə Füzuli üçün yox, Qarabağ zonasında ən tanınmış, ən gözəl mahir ifaçılardan olubdur. Uzun illər mən filarmoniyada Dədə Süleymanın, Arif Babayevin və başqa müğənnilərin konsertində olmuşam. Onların oxuduqları mahnıların çoxu ilə Bəhrəm Nəsibovun mahnıları idi. Allah rəhmət eləsin, çox işgüzar olan, gözəl gitara çalırdı, tar çalırdı. Onun bəstələdiyi mahnılar görürsünüz nə qədər uzun müddətlidir. Mən bugün çox fərəhlə, sevinclə qulaq asmağa gəlmişəm. Buradakı müğənnilərin çoxunu tanıyıram. Özüm də musiqi sevən adam olduğuma görə, yəni Qarabağlıyıq da, böyük məmnuniyyətlə gəlmişəm. Allah rəhmət eləsin Bəhrəm Nəsibova. Bütövlükdə Füzuli rayonunda mədəniyyət, incəsənət sahəsində görkəmli şəxsiyyətlər çox olubdur və bugün də Bəhrəm Nəsibov onların çox layiqli nümayəndələrindən biridir. Uşaqlıqdan Bəhrəm Nəsibovun mahnıları ilə böyümüşük, onları sevə-sevə dinləmişik və çox təəssüf ki, son vaxtlara qədər o mahnıların hamısını xalq mahnısı kimi tanımışıq. Amma onun özü də elə bir xoşbəxtlikdir ki, sənin yaratdığın mahnı, sənin yaratdığın əsər bütün xalqın mahnısı, bütün xalqın əsəri kimi qəbul olunur. Füzullər Bəhrəm Nəsibovla fəxr eləyir, biz fəxr eləyirik onunla, fəxr eləyirik ki, belə həm yerimiz var, fəxr eləyirik ki, onun yaradıcılığına bugün belə dəyəri qiymət verilir. Bugün ölkəmizin hər yerində onun mahnıları sevə-sevə oxunulur, dinlənilir. Məzmununa görə, musiqisinə görə o mahnılar çox sənətkarların, çox bəstəkarların mahnılarından seçilir və xüsusilə qiymətlidir. Və bugün də xoşdur ki, öz rayonumuzda, Füzuli rayonunun ərazisində, bizim bu gözəl Horadiz şəhərində Bəhrəm müəllimin yaradıcılığının gecəsi keçirilir, onun 75 illiyi qeyd olunur. Bu günlər bilirsiniz ki, Horadiz şəhərinin şəhər statusu almasının 10 illiyi tamam olubdur. Və bu 10 il ərzində Horadiz çox inkişaf eləyib,
ölkəmizin ən yaraşıqlı, ən inkişaf eləmiş, ən gözəl şəhərlərinin birinə çevrilibdir. Və xoşdur ki, Horadizin inkişafı, gözəlliyi təkcə onun küçələrinin təmizliyində, yaşıllığında, yaraşıqlı, fasadı gözəl olan binalarında deyil. Horadizin həm də həyatı gözəldir. Bu gözəl muğam mərkəzinin olması, bu muğam mərkəzində silsilə gözəl tədbirlərin keçirilməsi, onların hamısı xalqımızın mənəvi kökünə bağlılığının təsdiq edən bir sənət tədbirlərdir və bizim xalqın, Füzulilərin elimizə, obamıza, tarixi ənənələrimizə məhəbbət hissinin formalaşmasında böyük rol oynayır. Təşkilatçılara minnətdarlığımı bildirirəm ki, bunu təşkil eləyiblər bu gün tədbiri. Yəqin ki, gözəl bir gecənin şahidi olacağıq, gözəl musiqilər eşidəcəyik və Bəhrəm müəllimin də ruhu şad olacaq. Mən Bəhrəm müəllimin yaradıcılığına həmişə maraqlanmışam onunla. Hətta yaradıcılığından əvvəl onun özünü izləmişəm. O həmişə bağmazda danışan insan oldu. Mən Bakıda oxuyanda indiki Milli Parka gedərdik. Şamay Sayevlə həmişə orada bilyard oynayardılar. Və həmişə də Şamaya deyərdi ki, al Şamay, gəldi ki, uzadırdı. Deməli, Bəhrəm Nəsibov xəstə olanda mənə məlumat çatdı ki, Bəhrəm Nəsibov xəstələnib, ona bir şiir yazmışam. İcazənizlə oxuya bilərəm onu. Ki. Nəğməsi qəmgindir, sözü pərişan, xəstədir yataqda nəğməkar insan, köklən zil üstündə, niyə susmusan, yanıqlı pərdəndə kükrəyi bağla, dərdqəmi sülüzdən, kitara, çağla. Qarabağ nəğməsi qəmə batıbdır, şahnaz təsnifinin bağrı yanıqdır, xatırla sən məni haray salıbdır, nəğməkar dərdlidir bu dərdi oxla, dərdqəmi sülüzdən, kitara, çağla. Mizrabın yandırıb teli dağlasın, telində kövrəlib mizra bağlasın, gür səsin pərdəndə coşub çağlasın, yanıqlı telində bu dərd dağla, dərd qəmi silüzdə, kitara çağla. Xalında gür səsin düşməsin bəmə, qoş səsin yayılsın bütün aləmə, vurub mizrabını güc gəlib qəmə, nəğməkər ürəyi bahara bağla, dərd qəmi silüzdə, kitara çağla. Allah Bəhrəm Nəsibova rəhmət eləsin, ruhu şad olsun. Tanınmış bəstəkar, şair, görkəmli ifaçı Bəhram Nəsibovun anadan olmasının 75 illiyinə həsr olunmuş ayrılıq xatirə gecəsinə başlayırıq. İcazənizlə ilk sözü Kürdəmir Regional Mədəniyyət və Turizm İdarəsinin rəisi çox hörmətli Elman Məmmədova veririk. Elman müəllim, buyuracaqsınız. Bəhrəm Nəsibovun elə bəstələri var ki, bu gün işimizi görmək istəyir.
bəhrini görməsində, təkcə ailəsinə bəhrən nəsin qoyur, eyni zamanda bu Azərbaycan xalqına kömək edilsin. Çünki onun hər bir bəstəsi əzizdir, onun hər bir bəstəsi yadda qalandır və onun hər bir bəstəsi bizim üçün çox vacibdir. Məclislərimizi, toylarımızı bəzəyir. Biz bu adamın yoxluğundan necə danışa bilərik? Amma orası var ki, Bəhram müəllim bu Geyr bəyin varisi hesab olunan Ərtuğrul Cavid cəmi 21 il. Ölkə bravasının müəllifi Asəf Zeynallı cəmi 23 il. Rus ədəbiyyatının çox görkəmli nümayəndələri Nikolay Dabralyubov 25 il. Studiya Marlesko 8 il. Aleksandr Puşkin 39 il. Nadi 101 il. Aşağı rəsdə 105 il yaşayır. Onlar bəndəkə hansıdır. Qeydir məcudur toplaşmışım. Onda mən bu məclisdə müxatirə gecəsində üzümü... Bəhram Nəsibov
75-ci illərdə Şahnaz ansamblı yaradıb bunun rəhbərliyi ilə. Və bu ansamblda bizim Azərbaycanımızda çox məşhur olan bir sıra ifaçılar öz ilk adımlarına. Biri deyir olmaz. Mən onda hardan alım Əkrəm Cəfəri Əli Fəhmini ki,
üçüncü bir adam kimi, ədalətli münsif kimi bu məsələyə nöqtə qoysun. Bir musiqi oxuyursan, bir mahnı oxuyursan, yenə də biri deyir olar, biri deyir olmaz. Mən onda hardan alım Cabbar Qaryağdıoğlunu, hardan alım Xan Şuniskini ki, Seyid Şuniskini ki, ədalətli bir münsif kimi, üçüncü bir adam kimi gəlib bu məsələni yerbəyər eləsin. Mən təsadüfən Hacı Baba Hüseynovu bugün bu məclisdə xatırlamadım. Bugün bizim rayonumuzun, Qarabağ torpağının qonağı Hacı Baba Hüseynovu, ustad sənətkarı, həmişə özünün müəllimi, ustadı hesab eləyən bizim musiqinin və poeziyanın gözəl xiridarı Hacı Aqil Məlikov məclisimizdədir. Və mən böyük məmnuniyyətlə Hacını Qarabağ torpağında salamlayıram və istəyirik ki, o da Bəhram müəllim haqqında öz ürək sözlərini desin. Axşamınız xeyir olsun. Mən çox böyük həyəcan içindəyəm. Çünki toyda mı və yaxud tədbirdə mi oxumaq, çıxış eləmək bir başqa şeydir. Amma səhnədə daha böyük məsuliyyət tələb eləyir bu iş. Mən çox sevinirəm ona görə ki, həyəcan keçirirəm ona görə ki, mən muğamın, musiqinin, şeiriyyatımızın, mədəniyyətimizin beşiyi olan Qarabağ torpağındayam, Füzuli rayonundayam, o rayon ki, o torpaq ki, böyük dahilər yetirib, başlamış Cabbardan, Seyyiddən, Üzeyir bəydən, Bülbüldən, ta bizim bugünkü günümüzə qədər böyük dahi insanlar yetirib, təsadüfü deyil ki, Allah rəhmət eləsin Əliyə Vahidi deyir ki, Qarabağdır bizim öz ölkəmizin şirazı, qoy bu tarixi həqiqətləri hər yan oxusun. Bu həqiqətdə də belə sinədir. Həkim Qəni deyirdi ki, gözəldir göyçəmən seyri, səninlə bircə yar olsun, ötə şuri ilə bülbüllər, təbiyyət növ bahar olsun. Baharın gül çiçəklərdən duyulsun ətri mənası, bu mənanı duyan dilbər, füsünkar bir niyar olsun. Muğamat məclisin açsın müğənni sübhədək rasla, qətar-ı şuri şəhnazı hümayun bir qətar olsun. Salam ənsure-i zərbi çahargahın əyağında, əzəl bəstəniyar etsin müxalif üçün həsar olsun. Qənimətdir ötən hər gün, şirin sözlər, şirin söhbətlər ömürdən yadigar olsun. Bu ellər bağıdır səndə qəni, bülbül kimi öt ki, vətən gülzarının eşqi bizim üçün iftixar olsun. Bax, bugün belə bir gündür. Bəhram Mansurov kimi gözəl, Bəhram Mansurov, dilimizin əzbəri olub, hələ Bəhramın tələbəsi olub. Hə, Bəhramın adını, bəli, hələ də onu da eşitmişəm. Demək, Bəhram Nəsibovu mən tanıyırdım. Belə düşüb ki, xoşbəxtlikdən mən onunla cavan vaxtda bir neçə toyda olmuşam. O vaxt o Rəhman gitara çalırdı. Gitaranın mod vaxtı idi də. Əsli tarçalandı, gözəl tarçalandı. Amma gitara ilə gedirdi toylara ki, indi dolanmaq da lazımdır ona görə. Onu da gözəl ifa edirdi. Amma mən o vaxt onun bu boyda böyük sənətkar olduğunu bilmirdim. Mən də cavandım. O məndən yaşda çox böyük idi. O qədər həlim, o qədər mehriban, o qədər səmimi bir adamdır ki, belə indi deməklə valla başa gəlməz. O qədər qabiliyyətli, mərifətli, mədəni bir insandır. Bu oyla xatirətlərim ancaq bu tərzdə olub. Yəni, daha sözün açığı da toylarda olmuşuq oynayan bir müddət. Amma sonradan ki, bu mahnılar ondakı aşkar oldu, bu Bəhram Nəsibovundu, valla təəccüb elədim, əvvəla inanmadım. Dedim, hələ, ola bilməz belə mahnılar, yəni Bəhram, dedilər ki, bəli, bu Bəhram Nəsibovun mahnılarıdır. Sonradan bildim ki, mən vaxtıykən çox böyük, dahi bir insanla oturub durmuşam. Allah onun ruhunu şad eləsin. Azərbaycan musiqi sənətində bu cür insanlar olub, nadir insanlar. Yəni, bir var xanəndə gedir, şairin qəzəlini əzbərləyir, gəhər oxuyur, bu da qayda belədir. Bir var şair, musiqidən xəbəri yoxdur, o şairdir də, şeir yazandır. Və yaxud tarçalan, və yaxud oxuyan, bir də var ki, bütün bu cəhətləri özündə ehtiva eləyən sənətkar.
Belə sənətkarlar az olub Azərbaycan musiqi sənətinə. Məsələn, Cəfar Qaryağdıoğlu. Cəfar Qaryağdıoğlu məlumdur ki, muğamatımızın dahi bilicilərindən və ifasılarından olub, bunu deməyə ehtiyac yoxdur. Mən kiməm ki, onu tərif edeyim. Qaldı, məsələn, Cəfar Qaryağdıoğlu həm də gözəl təsniflərin və xalq mahnıları kimi bugün adlanan musiqilərin, saysız hesabsız musiqilərin müəllifidir. Bu iki. Cəfar Qaryağdıoğlu gözəl şair və qəzəlxan olub. Bu üç. Gözəl deyək ki, müəllim olub. Yəni, sənətə aid olan bütün xüsusiyyətlər bunda birləşib. Məsələn, bilirsiniz, Həzbaba Hüseynov həm xanəndə idi, həm şair idi, həm müəllim idi, həm də gözəl təsniflərin, musiqilərin müəllifi idi. Bu, buna virtuos sənətkar deyirlər də, musiqi aləmində. Virtuos. Və yaxud Əlbəu Məmmədov xanəndə idi, mahnıları dillər əzbəridir, sonra şeirləri də var. Bax, Bəhram Nəsibov da bu zümrə istedadsa, Allah ondan heç nəyi əsirgəməmişdi sənət aləmi üçün. Lazım olan cəhətlərin heç birini ondan əsirgəməmişdi. O, həm gözə oxumağını eşitdiniz də, onun oxumağı, mən oxumağın birinci dəfə eşitdim, onu bilmirdim. Gözəl tar çalmağı, gözəl kitara çalmağı, musiqiləri ki, şedevr musiqilərdir, onu da deməyə ehtiyac yoxdur. Həm də musiqilərinə yazdığı bəstələr, sözlər, şeir mətinləri. Belə çıxır ki, Allah-u Teala bundan bu sahədə öz səxavətini əsirgəməyib və Allah ona bütün bu gözəl keyfiyyətləri Allah ona nəsib eləmişdi. Odur ki, Səməd Vurğunun bir sözü var, deyir ki, böyük şəxsiyyətlər tapılır az-az, hər yerdə, hər zaman inci tapılmaz. Gəl, axtar tap indi Bəhram Nəsibovu görək, hardan tapacaqsan? Tapmaq olmur. Allah hasansa yetirəcək, Allahın əlindədir hər iş. Bəhram kimilər yenə də gələcək. Bu Qarabağ torpağıdırsa, gözəl Bəhram Nəsibovlar yetişəcək. Lazım olan məqamda Üzeyir Hacıbəyovlar, Cəfar Qaryağdıoğlular, deyir, su gələn arxa güman var, bir də gələn. Mütləq olacaq. Amma indi bizim zamanımızda, bizim payımıza, qismətimizə düşən bu insanlar olub. Biz də şəxsən mən özüm bu ilə fəxr edirəm ki, mən vaxtı ikən bu insanla münasibətim olub, salam mələkim olub və bir-birimizə hörmətimiz olub. Allah onun ruhunu şad eləsin. Allah sizləri var eləsin ki, bu cür gözəl insanların qədri qiymətini bilirsiniz. O, müəllim bəyək yaxşı dediyi, o Cabir Novruzun sözünü mən də çox xoş deyirəm təkrar eləmək ki, sağlığında qiymət verin insanlara. Sağlığında qiymət verin insanlara. Bir dəfə Bakıda bir böyük gözəl şair var idi, Seyid Ağa. Onun qəzəlləri dillər əzbərdir də. O, bizi ilə yaxşı münasibəti var idi. Bizim şeir məclislərində həmişə ustad kimi yuxarı başladı. Vaxtımızı çox almayam, mən biraz çox danışam. Xoşdur, hacı. Hə. Mən cavandım, amma mən bunu Rusya müşə, mənim kuruğum bulardı. Seyid Ağa, Həzmail, Ələkbər Şahid, Rüstəm Samid, Məmməd Əli Əskərov, Hacı Baba Hüseynov, Böyüyağa Qazının oğlu Böyüyağa vardı ki, Seyidə şair döyürdü. Amma Seyid Əzimin külliyyatını əzbər bilirdi bu adam. Ravi idi də, bu ravi idi bu insan, qəzəl əzbərçisi idi. Yəni, bu adamları görmüşəm, Əli Fəhmini görmüşəm öz evimizdə, məclisimizdə. Böyük füzulüşünas mən Ağacavad Bağırovu görmüşəm. Həkim Qəni də məlum məsələdir ki, o məclislərin yaraşırı. Bir gün, elə bir gün gəldi ki, dedilər Seyid Ağa rəhmətə gedib, Allah rəhmət eləsin. Axşam gördüm ki, onun bir dostu, qohumu, kəndisi vardı. O, bu yaxınlarda rəhmətə gedib amma. Demək, Məmməd Əsəndi adı, onun gözəl şairliyi var idi. Zəng elədi mənə belə təlaş içində. Dedim ki, yaşlı adamdır o. Dedim, nə lazımdır? Dedi, Seyid Ağa rəhmətə gedib, birdən səndə onun səsi yolları mağıntafonda, bizdə çox məclislərdə iştirak edib. Dedim ki, ay Məhməd Həsən dahi, 50 il sən oyunla dostluq eləmirsən, pək səsini yazmamışsan bunu. Sən gələk bunu yazmış olaydın axı. Demək, vaxtında səhlənkarlıq eləyirik, yazmırıq. Məsələn, Bəhram Nəsibovdan çox şeyləri yazıb götürmək olardı. Amma indiki texnika ilə lap asandı. Bizim gələcək nəsillər heç bağışlamaz bizi. Əgər biz bugün qiymətli insanları yazıb, o ədibləri, şairləri, musiqisiləri
yazıb tarix üçün yadigar qoymasaq, əlbəttə ki, bu da bağışlanılmaz bir səhv olar bizə. Sağ olun, var olun, Allah sizi var eləsin. Can vermə qəmi, ey eşqə, ki eşqə o fədi candır əmə. Can vermə qəmi, ey eşqə, ki eşqə o fədi candır. Eşqə o fədi can olduq imiş, cahandır eşqə fəti can oldu qiməş uri cahandır yaxşı görünür surəti məhbəşlərlə yaxşı görünür surəti məhbəşlərlə mara yaxşı nəzər etdi də sərə çağı yamandır yaxşı nəzər etdi də sərə çağı yamandır gərdən səfiz uyumluyək ki gözəl Aldanma ki şair sözü əlbəttə yalandır Aldanma ki şair sözü əlbəttə yalandır Şadəm sər küyündə nigəhban ola bilsəm Şadəm sərin küyündən gəhvan ola bilsəm Bir dəm hərəmi vəsminə mehman ola bilsəm Bir xəndəyi məhcub ilə qılsam məni təyid Şoğdiyyəm həvəsim şovğum həvəsim təbdim olur bir daha təzimid şeirimlə müqabil duramaz xamey tənqid vəsli ləbləlünlə qəzəl xan ola bilsəm aman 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 Etdim nə qədər dərsi qəmi eşqübü təhsil Heç gül səni çeşmimdə fəqət qılmadı təmsil Təbim edəməzmiş vərəqi hüsnübü təkmil Eşqində sənin tifli dəbistan ola bilsən Mehrinə baxsayım, mənə ol bir deyisə hayır Bir mehrinə baxsam, mənə ol bir deyisə har Yüz il yaşar, ölməz dirilər aşiq bimar Min dəstiyəcəl, eyləyəməz ruhumin açar Dəstində sənin layiq dərman ola bilsən Sən yayın
rəftarını bir ləhzə fəramuş edə bilməm. Göftarını bir ləhzə fəramuş edə bilməm. Eldən mənə yüz tənə nər olsun da çəkinməyə. Ölməm fələqin pəncəyi qəhrində yəzilməm. Sən tək sevilən bəxtəvər insan ola bilsən. Ləhzə fəramuş edə bilməyəm. Eldən də mənə yüz tənələr olsun da çəkinməyəm. Ölməm tələqin, ölməm tələqin, pəncəyi qəhrində yazılməyəm. Sən tək sevilən bəxtəvər insan ola bilsən. Səndən sonra baxsam gülə yaşar mələnət. Hüsnün var ikən qünçəyin xəndanən nərəqvət. Ateşdə yadınsayam, girəməz fikrimə cənnət. Avuş nəcibanədə bir an ola bilsən. Yüz dəfə yazınsam o görünməz sitəmindəm. Məhv olsam əgər firqəti əbruyi xəmində. Şadəm yenə xaç olsa vücudum qədəmindəm. Bir çoxları tək ayıbə qurban ola bilsəm. Canı kim canavni üçün sevsə cananı sevəm. Canı kim cananı üçün sevsə cananı sevər. Canı üçün kim ki cananı sevər, canı sevər. Hər kəsin aləmda miqdarınca dur təbindəmək. Mən də bir cananı min hızrabi heyvanı sevər. Aşədən düşdükcə təksir eyləməz, eylər mədəd. Müddəsil başə təksir eyləməz, eylər mədəd. Kimlər xəndanı sevər, əman, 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 can, ədan. Sənsən mənim öz sevgilim, öz dostu yarım. Sənsən mənim öz sevgilim, öz dostu yarım. Səni gözə gedərəndən ixtiyarım. Səni gözə gedərəndən ixtiyarım. Gəldənə güllər, dillə bülbülər, dillə bülbülər. Dinlə bülbüllər, dinlə bülbüllər, ey nazmi cana. Dağların başında gözəl ceydan yol eylər.
dinle bülbülleri dinle bülbülleri ey nazlı canan. Gel demek gülleri dinle bülbülleri dinle bülbülleri ey nazlı Sərraf meydanında, yəni sərraf adamı deyirlər ki, bir şeyin xiridarıdır, onun qiymətini bilir. Hər şeyin sərrafı var. O cümlədən də sözün, musiqinin, qızılın, gümüşün, atın, hər şeyin xiridarı biləni var. Sərraf meydanında gövhər satanın öz gözündə də bir nur gələk olsun. Məcnundan, Fərhaddan danışan aşiq, öz başında da bir şur gərək olsun. Səməndini cütə qoşma qatırla, səmənd ata deyərlər, kənd yerində şair üçün belə gəlib belə deyib. Səməndini cütə qoşma qatırla, ilham olmur var dövlətlə yatırla. Söz oynatma kömürsü ilə şatırla, söz alıb verənin cür gərək olsun. Sözü deməklə deyir, yəni alanı da olsun axı. Nüktədanlar sözü sözdən seçərlər. Sizin kimi nüktədan dərin incə mətləbləri duyan adamı deyilir. Adam var sözün hələ üzündən keçir. Adam var ilk deyir sözün tərkinə, yox bu nöş belə oldu, bu nöş belə oldu. Və nüktədan adam deyirlər, yaxud arif adam deyirlər, ya Firaz geç işarədən qanan adamdır. Nüktədan deyirlər. Bu nüktədan məclisidir bugün də belə. Nüktədanlar sözü sözdən seçərlər, zəmisindən dolu sümbül biçərlər. Lağ sözdən, boş sözdən sanma ki, ötüb keçərlər. Sözün çəkisində zor gərək olsun. Həkim, fədakarsan, öyünmə, çəkinmə qəti, ölümlə bitsə də vüsal həsrəti, şairin, xanəndənin ilhamı, sözü, söhbəti, çağlar bulaq kimi gür gərək olsun. Sağlar bulaq kimi gür gələk olsun. Allah sizə can sağlığı. Mən elə gəlir ki, təbii ki, buradakılar da mənlə razılaşar. Bəhram Nəsibovun yaradıcılığında Şahnaz təsnifinin xüsusi bir yeri var. Və bugün Azərbaycan musiqisində Şahnaz təsnifi məhz Bəhram Nəsibovla bağlıdır. Və maraqlıdır ki, bu təsnifin çox maraqlı bir yaranma tarixçəsi olub. Demək olar ki, sırf təsadüf nəticəsində yaranıb. Mən bildiyimə görə Şahnaz təsnifi bəzən onu deyin hardadır adı ilə də tanıyırlar, adlandırırlar. Mərhum Həbib Bayramovun xahişi ilə yazılıb. Həbib müəllim Tükazban xanım üçün bir mahnı yazmağı xahiş edib Bəhram Nəsibovdan və Bəhram müəllim bir müddət bu get-gələ salıb bu gün sabah və bir müddətdən sonra Həbib müəllim soruşub ki, nə oldu bəs bu mahnı? Axırı deyib yazmışam. Bir müddətdə bu cür yola verəndən sonra axırı deyir ki, gedək evə o mahnını çal, eşidək Tükazban xanım da qulansın. Həbib müəllim Bəhram müəllim evə dəvət eləyir. Əvvəl yaxşı süfrə açır, xeyli yeyib içəndən sonra Bəhram müəllimin də hazırlığı yoxmuş, əslində yazmamışmış. Güman edir ki, yeyib içəndən sonra yaddan çıxar filan. Nəsə tələb edir ki, yox, o mahnını ifa eləyəsən. Siz təsəvvür eləyin ki, o dar məcalda, o anı olaraq bu Şahnaz təsnifi doğulub. Və necə gözəl bir musiqidir. Təkcə bu faktın özü, Şahnaz təsnifinin yaranmağı, doğulmağı Bəhram Nəsibovun həqiqətən də fitri istedad sahibi olduğunu təsdiqləyir. Və bugün həmin musiqini, Şahnaz təsnifin bizim gənc xanəndəmiz Hüseyn Məlikov ifa eləyəcək. Mən böyük məmnuniyyətlə Hüseyn Məlikovu dəvət eləyirəm. Onu ilə bir yerdə bizim məclisimizdə iştirak edən tarzən Valeh Allahverdiyevi də salamlayırıq. Valeh, xoş gəlmişsiniz. Thank you.
Deyir ki, sərmənzili yar zülfü pərişan olmuş. Deyir ki, sərmənzili yar zülfü pərişan olmuş. Nola cürmü ki, asılmasın aya fərman Şah sən, mülk-i məlahətdə sənə qullar çox Biri odur ki, varı ya, ya Misri'də sultan Gedilər qəm, gedilər badə, çox içdim sənsiz Dedilər, qəm gedirər Dedilər, qəm gedirər, badə çox içdim sənsiz Qəmi hizmana müfid olmadı Oh,
şeydə Mustafa Kemal Atatürk simfonik orkestrə göstəriş verir ki, xalqın musiqi səviyyəsi, musiqi zövqünü yüksəltmək üçün gedib ucqarlarda, kəndlərdə çıxış eləsin. Və bir müddət sonra özü gedib həmin bu simfonik orkestrin nəticəsini, bu çıxışın nəticəsini yoxlamaq istəyir və bir müddətdən sonra kəndlərə gedib kənd zəhmətkeşlərinə, cəmaata sual verir ki, konsert necə idi, xoşunuza gəldimi? Cəmaat cavab verir ki, heç o vaxt ağalar, paşalar bizə belə zülüm eləməmişdi. Çünki simfonik musiqisi cəmaatın qəlbinin açarı deyildi. Cəmaatın öz zövqü var, cəmaatın öz istəyi var. Simfonik musiqi, orkestr musiqisi, burada xiridarlar var, musiqiçilər bilir ki, bir qədər yüksək zövqlü tamaşaçı üçündür. Amma Bəhram Nəsibovun musiqisi, sözün həqiqi mənasında demək olar ki, onları fərqləndirmək mümkün deyil və bəzən adam fikirləşir ki, bu mahnıların hansı bir-birindən gözəldir, ayırd etmək mümkün deyil. Hər birinin öz yeri var və əsl xalqın qəlbinə yol açan musiqilərdir. Bəhram Nəsibovun qələmindən çıxan, onun yaradıcılıq məhsulu olan elə bir musiqi tapmaq olmaz ki, birini o birindən ayırmaq mümkün olsun. Və indi böyük məmnuniyyətlə sizin hamınızı yenidən monitorlara dəvət edirik. Çünki Bəhram Nəsibov musiqisinin ayrı-ayrı nümunələrindən ibarət bir kallaş səslənəcəkdir. Verilişimizdə yeni səhv oxuyur Şamo İsayev. Ələkbər Dağıyev və Hüseyin Arif Yağışda müşahidə edir Bakı Şəhər İcrai Komitəsi Mədəniyyət Şöbəsinin Musiqiçilər Bürosunun Şahnaz İnstrumental Ansamblı bədi rəhbər Bəhram Nəsibovdur. Azərbaycan, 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 Azərbaycan.
güləndə yam yaşlı dolu xatırla xatırla Bəhramı anazlı sona anazlı sona Eşitsen hayatla vidalaşmışım Eşitsen hayatla vidalaşmışım Ecel kemendine Mən dalaşmışam Peşime dost kimi Peşime dost kimi Her yana hatırla Hatırla Bəhramı Anazlı sona Aman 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 ayda bir dadey Var ya da sal beni Geçmiş hatirelerden hatırla beni Var boylara kerden yollara kerden Sen de en güzel yan hatırla beni Teşekkür ederim. El sahneleriniz var olsun. Teşekkür ederim. Çok sağ olun. Teşekkür edirik. Aziz dostlar, Bəhram Nəsibov həqiqətən də bənzərsiz və təkrarsız bir istedad sahibi idi. Və bugün daha üç nəfərin, Bəhram Nəsibovun sənət dostları, Çingiz Abbasovun, mərhum Qəndab Quliyevanın və Təvəkkül Musayevin onun haqqında ürək sözlərini dinləyəcəyik. Bəhram Nəsibov mənim ən yaxın dostum olubdur. Mən 94-cü ildə xəstəxanada İzmir bağında götürdüm onun ən yaxşı mahnılarını ki, ifa edib, o ifaçıları dəvət elədim. Bəhram haqqında ölümündən qabaq 40 dəqiqə veriliş hazırladım. İlk dəfə Bəhramın Qarabağ mahnısını o vaxtlar səhər görüşləri olurdu. Firidun Ağayev oranın baş redaktoru idi. Bəhramın televiziya işlərinin nə istəyir yumorunun, istəyir gitara çalmağının, istəyir mahnılarının xalqa tanınmasında, efirə verilməsində mən əlimdən gələn eləmişəm. Və orada Firidun Ağayevə yaxınlaşdım ki, bu təslim kimi verilməsin. Bu Bəhrəmin mahnısıdır, bu gözəl oğlanın, gözəl insanın. Bəhrəmin dedim, bunu dedim, buna verək də ondan başladı səhər görüşlərində Bəhrəmin adı getdi, Bəhram Nəsibov Qarabağ, Arif Babayev oxudu. Və bütün istəyir deməsinə, ölümün sonuna qədər mən Bəhrəmin yanında olmuşam. O 5 il ərzində ki, xəstə oldu, hər gün evlərində idim. Dediyim kimi, dəyirdim ona, konsertini çəkdim, efirə verirdim, mahnılarını verirdim. Yəni, onun ən yaxın dostu mən olmuşam. Allah ona rəhmət edəsin. Biz ailəvi yaxın olmuşuq. Oğlanları mənə əmi deyib, mən ona qardaş oğlu ki, baxmışam. Bəhrəmə mən çox yaxın insan olmuşam. Bir neçə dəfə Bəhram müəllimlə mən toylarda da olmuşam. O qədər nə kövrək insan idi, o qədər abırlı həyalı insan idi ki, o hələ bir dənə belə başını qaldırıb üzümüzə baxmırdı. Elə bax, belə çalırdı, dinlə oxuyacaqsan, deyirdim Bəhram müəllim, nə istəyirsən, çal, mən oxuyacam.
Belə toylarda da yenə olanda, o da abırla, həyə ilə mən niyyət doldum. Demə 93-cü il idi, mənə zəng elədi, dedi qəndab, ürəyim Füzul üçün atlanır, elə biləm ki, vətən mən çağırır. Orada da müharibə gedirdi də, az qala Füzulunu alırdılar. Gedək, dedim Bəhram müəllim, mənim gözüm üstə. Yaxşı çaldıq da, oxuduq da. Ondan bir-iki gün sonra mən Bəhram müəllimə zəng elədim. Dedi, ürəyim yaman sancırdı. Ürəyi doğrudan da vətəni ilə döyünürdü. Onu dedi ki, mən nə ailəmə, nə uşağıma, heç kimə işlə demirəm. Amma mən sənin bacı kimi deyirəm ki, qəndafan desəm, mən öləcəm. Dedim, mən Allah eləməsin, sən Allah elə demə. Sonra elə doğrudan da o vətən həsrəti ilə dedi, mən Füzulu getsəm, mən Füzulunun getməyinə dözə bilmərəm. Elə dediyi kimi də oldu. Allah ona qəni-qəni rəhmət eləsin. Doğrudan mən də istəyirəm ki, onun 75 illiyi qarşıdan gəlir, yüksək səviyyədə keçsin. Onun ruhu da şad olsun. Onun da balaları var, nəvələri var. Onlar da ürəkləri şad olsun ki, yəni necə başqaları kimi onun diski çıxsın. Yəni bunu hamının ürəyi şad olar. Bax, belə görürsən necə oğlu var. O da baxsın, o da ruhlansın. O da həyatda yaşamağa ruhlansın ki, mənim adamı dövlət tərəfindən cəmaat yaddan çıxarmayıb, yadlarında saxlayıblar, xatirələrində saxlayıblar. Bəhrəmin mahnılarının ilk ifaçılarından biri də mən olmuşam. Bəli. Bəhrəmin Şahına Səsim film efirdə, ekranda ilk oxuyan mən olmuşam. Onun da bir göz tarixçəsi var. Deməli, o vaxt Bədii Şura vardı. Bəli. Bədii Şura qulaq asır, Şahına Səsim film. Mən oxudum, Şahnazı Təhsin filmi oxudum. Şahnaz da oxumuşam orada bir hissə. Gəldi axırda, deyin, haradadır o yüzənmiş? Onsuz ürəyim daim qan ağlar. Bəhrəm bunu belə yazıb. Bəhrəmin özü də buradadır. Biz maraqlı ki, indi burada bunu mahnısı keçsin mənim. Bəli. Hə, dedilər, olmaz. Niyə? Qan ağlar sözü demək olar, efirdən, ekrandan. Qan ağlar, yox, olmaz. İmkan vermədilər. Və çölə çıxdım, dedim ki, Bəhrəm, bunu buraxmadılar. Və dedilər ki, denən ki, sevən ürəyim onu saraqlar. Təzdənlə biz getdik, onu yazdıq, lentiyasın. Sonra onun da bir qəribə talihi oldu. Biz xəbər tutduq ki, o lent kartotekada yoxdur. Bəhrəmin yaradıcılığı tək musiqi ilə yekunlaşmaq. Şair Nəbiz son nəfəsdə bu torpağı qucaq gedir. Bəhrəm çox torpağa bağlı olandı. Çox, çox. Çox torpağına bağlı olandı, elinə bağlı olandı, millətinə bağlı olandı. Bir gün bu dünyamız mənsizləşəndə, məni xatırlayın yeri düşəndə. Sönükmüş tonqalın külü neşəndə, çıxsa qor altından köz mənimkidir. Zəmanə mənimlə çox cəhl edibdir. Atımı namərdə yedəklədibdir. Məni yoxuşlara iməklədibdir. Döşdəki diz yeri, iz mənimkidir. Yanıb yaxılmağım çox olub, neynim? Qalxıb yıxılmağım çox olub, neynim? Məcnunəm, qışırın dünyadır leylim. Dünyadan doymayan göz mənimkidir. Bəhrəmin gözləri bu dünyadan doymadı. Bu Bəhrəm müəllimin şeiridir. Bəhrəm müəllimə ithaf olur bunu. Siz yazmışsınız bu şeiri. Bu dostumuz Səda yazıb. Səda? Bu Bəhrəmi... Oruç Səda. Bəli. Onun o mahnı... Mahnıya qulaq asanda bu şeir yadınıza düşdü. Bu şeir yadınıza düşdü. Mən elə bildim ki, o şair Nəbi ilə Bəhrəm torpağı bir eyni məhəbbətlə qucaqlayır. İfa edir Zahid Ağayev.
sən külək dayanar, göyləri qara boyanar. Əsən külək dayanar, göyləri qara boyanar. Bəhrim onlar ayanar, səni qəmli görəndir. Bəhrim onlar ayanar, səni qəmli görəndir. Oran olar, qar olar, işin ağırlar olar. Mənə dünyalar olar, səni qəmli görəndir. Səhərim, nə səhərsən, divan
köşeye buzumu geceye ben hasen aparım yataklara gece yataklara gece Fikrim dayandan arandı yuhu hayal dayan men haram yuhu hayal dayan men haram hayalim sancılır ey sarışaya bu yıldızlara sarışa Nece hasreti vardı İntizar anlarımda Geceye huzurun olan Geceye huzurun Sen reyhan san neser Lale sen nergis sen reyhan san neser Sesini yokşayan tele yok deme bana Gelmedim bir daha Gelmedim bir daha sabrımı kestim Sana könül açan dile yok demeyim Aman ey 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 Sensiz kışa döner baharım yazım Ot tutup alışar nevmem avazı Nevmem avazı Gemli perdelerde kalarlar sazım Hesletle köklenmiş Tele yok deme Ezilen yaşayacak Her vaxt, her an gülüm yaşayacak İllər belə, əsrlər də keçsə Bəhrəyə nəsib olun mahnıları Hər an qəlbimizdə yaşayacak Aman ay, ay Kuş tək uçan hər yanı Hardan hara gecəyə Mən həsən Afar
dostu və onun yaradıcılığının çox böyük pərəstişkarı, Sumqayıt Dövlət Universitetinin müəllimi, fəlsəfə üzrə, tarix üzrə fəlsəfə doktoru, bizim çox istedadlı ziyalılarımızdan biri Bəhram Məmmədov öz ürək sözlərini deyəcəkdir. Bəhram müəllim bu yaxınlarda fəxri ad alıb, gəlin bir daha onu təbrik eləyək. Axşamınız xeyir. Əvvələn bu gözəl tədbiri təşkil eləyən təşkilatçılarımıza öz minnətdarlığımı bildirirəm. Bu gözəl gecəni bizə bəxş etdilər. Bəhram Nəsibovla gənclik illərimdə dostluq eləmişəm. Tələbəlik illərimiz təxminən bir vaxta düşüb. Mən Ağdam musiqi məktəbində oxuyanda orada mənimlə bir yaxın Qarabağlı dostum da bir yerdə təhsil alırdıq. Sonra gəldik Bakıya və o konservatoriyanın bəstəkarlıq şöbəsinə qəbul oldu. Mən də başqa sahəyə. Və bu zaman Bəhramın yaradıcılığının başlanğıc mərhələsi idi. Yəni 60-cı illərin sonları. Belə bir vəziyyətdə Bəhramın mahnıları yenicə pərvazlanır. Onun Qarabağ mahnısı, digər adlarını sadaladığımız, bildiyimiz mahnılar çox maraqla dinlənirdi. Ancaq dünyanın o düz vaxtında əyri baxanlar var idi Bəhram Nəsibovun yaradıcılığına. Onu qəbul etmirdilər. Xalq mahnısı çox gözəl bir addır, amma ara mahnıları da deyirdilər, bu onu çox sıxırdı. Ancaq onun ətrafında elə insanlar toplatmışdı, elə sənətkarlar var idi ki, İslam Rızayev, Süleyman Abdullayev, Arif Babayev onu bu sıxıntıdan sanki xilas etdilər. Və belə bir şəraitdə mənim o bəstəkarlıqda oxuyan dostum, biz onunla tez-tez görüşərdik həmin illərdə, Bakıda. Bir gün dedim ki, sən niyə mahnı yazmırsan? Sonata yazırsan, preludiya yazırsan, simfonik əsərlər yazırsan, çox gözəl. Amma niyə mahnı yazmırsan? Deyir, mən mahnını yazıram. Hə, mahnını yazıram və müğənniyə verirəm. Səhərisi gün həmin müğənni, o Bəhram adında bir adam var, oğlan. Qarabağlıdır, onun mahnısını oxuyur. Bura bir alqış gəlməlidir. Təşəkkür edirəm. Dedim, etiraf eləyirsən ki, sən mahnı, dedi, biz mahnını yazırıq, Bəhram həmin o Qarabağlı bəstəliyir. O yaza bilmir, o bəstəliyir, mahnı bəstəkarıdır. Amma biz yazırıq, bizim yazdığımızı oxuyan olmur. Onun mahnısını oxuyurlar. Səhərisi gün gördük ki, başqa bir mahnıdır, deyirlər ki, Bəhramın mahnısıdır. Bu çox böyük hadisədir. Təsəvvür edin, bəyək, təşəkkür edirəm. Və onda mən ona bir söz dedim. Dedim onda, əziz dostum, Rafiq, sən elə sonata yaz, preludiya yaz, mahnını Bəhram yazar. Bax, bu epizod bizim gənclik illərinin xatirəsidir. Burada fikir verdik biz, çox gözəl montaj eləyiblər, var olsunlar. İslam Rızayev deyir, Hindistana gedirəm, müraciət eləyirəm Bəhrama ki, mənə mahnı yaz. O zaman İslam Rızayev adlı sanlı adamıdır və adlı sanlı bəstəkarlara müraciət eləyə bilərdi. Adsız sansız bəstəkara Bəhram müəllimə müraciət eləyirdi. Bu nə demək? Bu demək ki, bunda olan qüvvət, güc, istedad bulaq kimi çağlayır, bulaq kimi qaynayırdı. O elə mahnılarının qurbanı oldu. Bu dərəcədə istedad, bu dərəcədə onda potensiya hardandır? Bu bir möcüzədir. Bax, bu epizodlar var. Hesab eləyirəm ki, Bəhram müəllimin mahnısı uzun illər yox, əbədi yaşardır. Təşəkkür edirəm. Çox sağ olun, Bəhram müəllim.
Nizam müəllim alqışlayın. Eşkimi duygun senin yar yarındı. Yuxusuz gecem senin intizarındı. Eşkimi duygun senin yar yarındı. Yuxusuz gecem senin intizarındı. Bu derdim ben sana habersizden. Sen kişense yar kedersizden. Gören değil bu hansı bəxti yarındı. Gören değil bu hansı bəxti yarındı. El içində xar oldum, dilə düşdüm zar oldum. El içində xar oldum, dilə düşdüm zar oldum. Sən hələ çox cavansan, sənə bu naz yarar. Sən hələ çox cavansan, sənə bu naz yarar. Məndən küsmüsən, səbrim kəsmüsən. Məndən küsmüsən, səbrim kəsmüsən. Könlüm dolu giyiləydi, rəhmin olsun yar. İnsaf da yaxşı şeydi, rəhmin olsun yar. Könlüm dolu giyiləydi, rəhmin olsun yar. İnsaf da yaxşı şeydi, rəhmin olsun yar. Gözər bağzımda dil səndən ötürü dolanım başına Füzulüm mənim. Oradan əsarətdə dağlar qalıbdı, yolların qolları bağlar qalıbdı. Orada zabun seyca ağlar qalıbdı. Dolanım başına ay elim mənim, ay obam mənim. Ay qatar bəhməniyə çatab it verək. Qatar bəhməniyə çatab it verək. Oyanıb səsini oba ket verək. Qorxudan düşmənin bağrı çat verək. Dolanın başına Füzulim məni. Mən Orusçadayam, bir ağıyam mən. Təpəsi tüstülü odlağıyam mən. Sönməyən horadiz ocağıyam mən. Ay dolanın başına ey, ay elim mənim, Füzulim mənim. Ay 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 aman, ay ay aman. Yoxdun yür cahanda, yar sən təkəbə. Qara gözlərin hər baxışı ney qiyamət. Aşiq olmalı, o mahi cəmala. Məni məzlun edin, sağlığına qır. Görünə halayı, mənə
verməz günəl sağına gör nə halar çiçəkli bağça bağların ah ceyranı sənsən çiçəkli bağça bağların ah ceyranı sənsən gönül minasimanının gülə hər anı sənsən gönül minasimanının gülə hər anı sənsən Bəhrəmin sözünün həm özünün canısan yar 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 Əhtər artisti Nizam Abdullayev. Mən üzr istəyirəm. Hər halda yaşım da icazə verir 2 dəqiqə Bəhrəm müəllim haqqında söz deməyə. Həm də sənətim icazə verir. Xoşbəxt o xalqdır ki, onun həm alimi var, həm şairi var, həm bəstəkarı var, həm gözəl insanları var. Və bundan sonra deyirəm, xoşbəxt o rayondur ki, onun elə akademiki də var, alimi də var, bəstəkarı da var, gözəl xanəndəsi var. Bəhrəm Nəsibov, Allah rəhmət eləsin. Gözəl bəstəkar, gözəl sənətkar, gözəl insan, tikansız insan, bir gözəl insan. Allah ona rəhmət eləsin. Və Füzuli rayonu fəxr eləyə bilər Bəhrəm oğlu ilə. Sağ olun, müəllim, çox sağ olun. Təşəkkür eləyirik. Axşamınız xeyir olsun. Bir dənə qızıltını zəhmət olmasa elə istəxla. Heç şübhə eləmirəm ki, Bəhram Nəsibov hansısa bir mahnı yazıb kiməsə pulla satıb. Yəni bu inandırıcı bir şey ola bilməz. Amma onun çörəyi ikinci sənəti gitaradan çıxıb. Qardaş, bir dənə gitara çalan var, ay Süleyman, bir saat məni, iki saat oturtmuşsunuz. Mən də dəvət elində, mənim də ürəyim dolu daxı. Bəhram Nəsibovu Mənim də xatirələrim var Bəhram müəllimlə, Bəhram qardaşımla. Amma xatirəni danışmaq istəmirəm ki, o gətirib mənim biraz təvazökarlıqdan kənara çıxmış olaram. Mən xoşbəxt bir musiqiçiyəm ki, mən Bəhram müəllimlə əl-ələ görüşmüşəm, bir yerdə olmuşuq. Amma eyb yox, qoy deyim, Bəhram müəllim mən Bakıya təzə getmişdim, 24-25 yaşım vardı. Bir gün görüşəndə dedi ki, səhv eləmirəmsə, ona adil təsdiq eləyər ki, bir furqon jigulisi vardı. Hətta rəngi də deyəsən yadımdadır, bilmirəm o, Slanovo Kost deyirik nədir. Ki, bütün günü, Rəhman, sənin o gitarı zapsindən ötürü sürmüşəm bu maşını. Dünyanın ən böyük dahiləri sadəlov olurlar, sadə olurlar. Mən Bəhram Nəsibovun ruhu qarşısında, o əksi qarşısında baş əyirəm. Və təbii ki, heç şübhə eləmirəm ki, Bakıdan nə qədər insanlar, laf xalq artistləri, ən populyarlar, özünü populyar saymışlar. Kimə dəvət alınsa, kimə dəvət getsəydi, mütləqdir ki, burada iştirak eləyərdi. Nə yaxşı ki, də olunmayıb. Çünki burada böyük bir tıxac yaranardı, böyük bir narazılıq yaranardı oxumaq-çalmaq üstündə, oxumaq üstündə xüsusilə. Bir daha Bəhram Nəsibovun ruhu şad olsun deyirəm və sizə də salam deyirəm onun... Bir dənə dilkəş muğam üstündə bir lirik musiqisini istəyirəm ifa edəyim sizə. Thank you.
könlüm yenə, dəm könlüm yenə coşa gəlirdi, sevgilim məclisə, sevgilim məclisə gələndən sonra dəli könlüm yenə, dəli könlüm yenə coşa gəlirdi, sevgilim məclisə, sevgilim məclisə gələndən sonra bu yazı könlümü sağlısın
bilen bal sənə qurban, bal sənə qurban. Körüm
Vahidin ömrü bütün Vahidin ömrü bütün Nazlı gözlerle keçip Bu hakikat sözü Bu hakikat sözü Sen eylem efsane kör Aman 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 ya Yar aman aman yar Yar ay baban Yar çevir Gelsen uzaklara Gelsen uzaklara Kalmaz aşkında ha Çok sağ olun. Bakışın canlar alır, canlar alır yar Aşığı derde salır, derde salır yar Bakışın canlar alır, canlar alır yar Aşığı derde salır, derde salır yar Gülüşün nağme kimi, nağme kimi Cahilir cahut alır, cahut alır Yazın baharın nefesi var gülüşünde Sevim sevilmek hevesi var gülüşünde Yazın baharın nefesi var gülüşünde Sevim sevilmek hevesi var gülüşünde I see.
gülüşündə. Aa, baxışın canlar alır, canlar alır ya. Aşıqı dərdə salır, dərdə salır ya. Səhlərlə aşıq ona baxmazdım ey. Mənimlə olsaydı bir dəqiqə ömrümdə ey. Təşəkkür eləyirik. Çox sağ ol, Xaqan. Təsadüf elə gətirib ki, bugün Respublikanın xalq artisti. Bizim həmyerlimiz İslam Rızayevin 83 yaşı tamam olur. Bugün onun ad günüdür. Allah İslam müəllimə qəni-qəni rəhmət eləsin. Və İslam müəllimində, Bəhram müəllimində, bizim digər istedadlı həmyerlərimizin hər birinin xatirəsi bizim üçün çox əzizdir. Və bugün Bəhram müəllim haqqında rayonumuzun tanınmış ziyalıları da öz ürək sözlərini deyəcəklər. Gəlin, sözü verək bizim rayonumuzun tanınmış ziyalılarına. Onların da ürək sözlərini dinləyək, sonra yenə məclisimizi davam elətdirərik. Çox böyük sənətkarları bizim instituta çağırırdıq, görüş keçirirdik. Bir dəfə də mən Fikrət Əmirovu dəvət eləmişdim. Orada Fikrət Əmirov dedi ki, Üzeyir Hacıbəyovu xatırladı, o dahi ölməz müəllimini. Dedi ki, Üzeyir Hacıbəyova nə demək olar? Desən dahidir, dahi bu qədər işi görə bilməzdi. Desən dühadır, o da görə bilməzdi. Dedi, Üzeyir Hacıbəyov xalq idi. Bu qədər işi ancaq xalq görə bilərdi. İndi Bəhrəm də xalq mahnısı deyilməkdən, bəzilər deyir ki, Bəhrəm bu xəstələndirdi falan, elə şey yoxdur. Bəhrəm çox səbirli adamıdır. Bəhrəm elə şeyləri ürəyinə çox salmırdı. Çünki Bəhrəm sənətkardı, sənətini də davam elətdirirdi. Ona görə o xalq mahnısı adlanıbsa da onun stili bilinirdi o saat.
Və o gün mənim xoşuma gəldi, bizim bəstəkarımız Ramiz Mustafayev dedi ki, bir neçə mahnısı çalınıb oxunandan sonra deyir, görürsünüz, heç biri o birisinə oxşamır. Doğrudan da Bəhrəmin mahnılarında, Bəhrəmin axı özünün elə o nəfəs alması, yerişi, oturuşu, duruşu hamısı bir melodik idi, ritmik idi. Ona görə Bəhrəmin mahnıları da bir-birinə oxşamayan, elə xalq yaradıcılığı kimi zəngin bir mahnılarıdır ki, ona xalq mahnısı deyilməsinə elə də çox pis baxmaq üzgün deyil. Bəhram Nəsiboğlu Azərbaycan musiqi mədəniyyətinin, musiqi incəsənətinin hesab edirəm ölməz figurlarından biridir. Çünki bu adam həqiqətən son dərəcə böyük bir istedad sahibi olub və bizim doğma Füzuli torpağımızın yetirdiyi ən deyək ki, bütün düşüncəsi ilə, bütün deyək ki, qayğıları ilə, bütün istəkləri ilə doğma torpağa bağlı bir adam olub və onun ilhamı həmişə Azərbaycan xalq musiqisinin ən o duru yerindən qidalanıbdır. Məhz bunun səbəbidir ki, onun deməli mahnıları, onun yaratdığı əsərlər bu günləri də yaşayır. O, həm də ona görə ölməz bəstəkardır ki, o yaratdığı əsərlər zamanın üstündən keçib gedən əsərlərdir, zamana qalib gələn əsərlərdir, zamanın sırağından keçən əsərlərdir. Mən hesab edirəm ki, Bəhram bu günləri çox diplomlu, deyək ki, diri kompozitorlardan daha diri bir bəstəkardır. Və öz mahnılarına yazdığı sözlər nə qədər poetikdir, ilahi, nə qədər təmiz, gözəl Azərbaycan dilində, bizim Qarabağ dili Azərbaycan, çağdaş Azərbaycan dilinin diri gözlü bulağıdır. Mən fəxr eləyirəm ki, Azərbaycan musiqi tarixinin Bəhram Nəsiboğlu kimi son dərəcə istedadlı və qüdrətli bir yaradıcısı olub, var və həm də o mənim həm yerimdir. Bundan fəxr eləməyə dəyər. O da yadımdadır ki, Bəhram rəhmətlik deyək ki, Respublikanın müxtəlif ictimai tədbirlərində öz gözəl bəstələri, öz gözəl ifası ilə həmişə iştirak edirdi. O cümlədən də mənim rəhmətlik daim Azərbaycan ədəbiyyatının ölməz və qüdrətli nümayəndəsi İlyas Əfəndiyevin tədbirlərində həmişə öz gözəl ifası ilə iştirak edirdi. Mən də taleyimi Bəhrəm Nəsiboğlu güllər düşüb. Çox bir yerdə olmuşuq. Bəhrəm Nəsibov böyük sənətkardır. Mən çox xahiş edirəm. İndi hamı haqqında deyirlər böyükdür. Hələ mən balaca sənətkar görməmişəm Azərbaycanda. Elə yetənə deyirlər böyük sənətkardır. Adam həqiqəti də demək istəyəndə biraz utanır ki, deyirlər hə, bu da başladı ki, bu da böyük sənətkardır. Amma həqiqətən böyük sənətkardır. Elə adicə bir şey demək istəyirəm. Əgər Bəhrəm Nəsibovun mahnısını Şövkət Ələkbərova kimi bir nəhəng oxuyursa, Şövkət Ələkbərova mənim üçün elə o Azərbaycan ifaçılıq sənətinin o ipək yolu kimi bir şeydir. Oxuyursa deməli, Bəhram da elə Şövkət Ələkbərova səviyyəsində. Çünki bunlar elə sənətkarıdır ki, İslam, Şövkət. Bunlar elə sənətkarıdır ki, bunların o musiqi menüsündə belə bekərə şeylər keçmirdi. Bunlar yaxşı mənada ağızlarının dadını bilən sənətkarıdır. Yəni, Bəhramın böyüklüyü buradadır. Sadəcə bunun adamı yoxudur. Adamı yoxudur hələ üstəlik. Bəhrəmin elə üzü də yoxudur. Üzü adam deyildi. Adamın olmaya, üzün olmaya. Adama qiymət verməzlər də. Burada yəni təəccüblü də bir şey deməli ki, yoxdur. Bəhrəm Nəsibov haqqında çox ümumiyyətlə danışmaq olmaz, həm də çox danışmaq olar. Bəhrəm Nəsibov haqqında ən çox Bəhrəm Nəsibovun özü danışıb əsərləri ilə. Mənim üçün Qarabağ haqqında deməli, elə Qarabağ şikəstəsindən sonra ən gözəl sevdiyim musiqi mənim şəxsi fikrimdir. Bu, Bəhrəm Nəsibovun Qarabağ mahnısıdır. Bəhrəm Nəsibov Azərbaycan xalqının elə dahi sənətkarlarından, elə böyük bəstəkarlarından biridir ki, onun haqqında söz demək üçün təkcə dost, təkcə həmyerli, təkcə yaxın insan kimi yox, gərək onun yaradıcılığını bir əməlli başlı, yenidən ona bir başvurub dayıqasan, və ciddi sözlər deyəsən, çünki onun mahnıları, yaratdığı əsərlər
həqiqətən də Azərbaycan xalqının, türk xalqlarının hamısının ruhunu ifadə edən mahnılar. Mən şəxsən Bəhram Nəsibovun mahnılarını eşidəndə bütün həyatım, keçmiş illər, uşaqlığım, kəndimizin adamları, elimiz, obamız, bütün Qarabağ gəlir gözümün qabağına. Bu hər musiqi əsərində o baş verir. Elə musiqi əsəri var ki, zövq verir sənə, elə musiqi əsəri var, düşündürür səni, yeni duyğular oyadır. Amma Bəhram müəllimin mahnıları həqiqətən də insana öz həyatını təzədən yaşadır. Bu möcüzədir. Həm gözəl ifa bacarığı, həm onun sözünü yazmaq, həm musiqisini yazmaq, bu artıq fenomen kimi gəlir adama. Onun heç bir müdafiəsi olmayıb, heç bir titulu olmayıb. Sadəcə mahnıların özü güclü olub. Yəni o nəğmələrin özündəki güc hər şeyi həll edir. Bu sənətkar insanların ürəyini duyurmuş, insanların ürəyini şəkilini çəkilmiş, insanların ürəyini ifadə edilmiş. Mən Bəhram Nəsibovu birbaşa Üzeyir Hacıbəyovun köynəyindən çıxan nadir bəstəkarlardan hesab edir. Kapımızdan kapınıza el eder.
nağılı şöletler. Kıskanır dem öpen zaman yanağılı çölekler. Senin kara gözlerini severdim ya. Senin kara gözlerini severdim ya. Bir de şirin sözlerini severdim ya. Bir de şirin sözlerini severdim ya. Aylar ötmüş zaman etmiş taşlarımı ağlara. Aylar ötmüş zaman etmiş taşlarımı ağlara. Bəxt gətirə kaş dönəydim yaşlı qadla diyara. Bəxt gətirə kaş dönəydim. Bir de şirin sözlerini severdim ya. Zamandır eyleyir beni heyran gözlerim. Ne zamandır eyleyir beni heyran gözlerim. Ne zamandır eyleyir beni heyran gözlerim. Ya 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 yeni gençlik bayramı içilir eşkin camı. Gəzdik bayramı içilir eşkin zaman. Deyirəm kaş bəhramı gəzə hər an gözləri. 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 Dönübərdən cəllada süzü baxan gözlərim. Dönübərdən cəllada süzü baxan gözlərim. Dönübərdən cəllada süzü baxan gözlərim. Ya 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 gəl gəsli bayramı içilir eşkin camı. Gəl gəsli bayramı içilir eşkin camı. Deyirəm kaş bəhramı gəzə hər an gözləri. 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 Eşq olsun, eşq olsun. Sevgilim şeyhası tam buraya elik bakar. Sevgilim şeyhası.
Tədbirdə əməyi olan hər kəsə öz dərin təşəkkürümü bildirirəm. Başda regional idarənin rəisi Elman müəllim olmaqla hər kəsə öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, Allah sizdən razı olsun. Təşəkkür edirik. Allah hamımızdan razı olsun. Mən də bir daha Adilin dediklərinə qoşularaq burada iştirak edən, əməyi keçən bütün insanlara təşəkkür edirəm. Nizami Abdullayev, Təşkilat Nəsirov, Nuranəş Xalizadə, Zahid Ağayev, Gülüzə Nuriyeva, Xanım Sadiq, Rəfail Məmmədov, Xəqani Şahbazov, Rəhilə Məhərrəmova, Aytən Balaşova, Rəhman Məmmədli, Emin İdrisli, Elmin İdrisli, bəylər müəllim, sizə təşəkkür edirəm. Və əlbəttə qeyd edək, Kürdəmir Regional İdarənin rəisi Elman müəllimə.